Hoş gördük aziz YouTube izleyiciləri. Bugün sizə Neftçilər metrosu yaxınlığında Oskar Şadlı sarayın düz yanında 5 mərtəbəli binanın 2-ci mərtəbəsində 3 otaqlı mənzil təqdim edəcəm. Bura mənzilin bir otağıdır. Gördüyünüz kimi yeri çox əlverişlidir. Düz yanında məktəb yerləşir, 109 nömrəli məktəb. Neftçilər metrosunun haradasa piyada 5 dəqiqə 6 dəqiqə məsafəsi var. Bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi otaqların girişi ayrı-ayrıdır. Onu da qeyd edeyim. Bura mənzilin bir otağıdır. Qeyd edim ki, mənzilin qiyməti çox münasibdir. Bura mənzilin balkon hissəsidir. Mənzilin digər otağı. Su, qaz, işi daimidir, 24 saatdir. Bura mənzilin sanitar qovşağıdır. Sanitar qovşaq bir yerdədir. Bina mərkəzləşdirilmiş istilik sistemi ilə təchiz olunub. Bura mənzilin mətbəxidir. Yaxınlığında məktəb, bağça və digər böyük infrastruktur mövcuddur. Əlavə məlumat üçün zəng edin. Ətraflı məlumat yazılacaq. Əlaqə nömrəsi qeyd olunacaq. Zəhmət olmasa videonu like edin, YouTube kanalımıza abunə olun. Sağ olun, gələn görüşlərdək.